Danışır Mahaçkala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. 5-ci çağırış Respublika Xalq Yığıncağı deputatlarının 44-cü sesiyasında 25-ə yaxın məsələ müzakirə olunub. 2015-ci ilə və planlı 2016-2017-ci illərə Dağıstanın Respublika büdcəsi haqda qanunun son oxunuşda qəbulu ən başlıca məsələdir. Müvafiq qanun 1-ci oxunuşda qəbul edildikdən sonra deputatlar tərəfindən 46 təklif irəli sürülmüşdü ki, onlardan 26-sı nəzərə alınıb, qalan 20-si qəbul edilməyənlər cədvəlinə salınıb. Cari ildə parlamentçilər müvafiq təcrübədən ilk dəfədir ki, istifadə edir. Bu dəfə onlar qəbul edilməmiş düzəlişlər cədvəli təşkil etmək qərarına gəlmişlər. Yəni, gələn il gedişində tələb olunarsa, bu təkliflər üzərinə bir daha qayıdıla bilər. Respublika büdcəsi əvvəllər olduğu kimi sosial istiqamətlidir və oraya inkişaf elementləri daxildir. O cümlədən qanunda əmək haqları, təqaüd və müavinətlər digər sosial yardım daxil olmaqla bütün sosial öhdəliklər mühafizə olunur. 2015-ci ilə Respublika investisiya proqramının maliyyə həcmləri 5 milyard 646 milyon rubl məbləğində planlaşdırılıb. O cümlədən 2 milyard 720 milyon rubl federal büdcə vəsaiti hesabına, 2 milyard 925 milyon rubl isə Respublika büdcəsi hesabına nəzərdə tutulur. Federal büdcə vəsaiti Rusiya Federasiyasının hüquq normativ aktlarına əsasən ayrılan maliyyələşdirmə həcmləri nəzərə alınmaqla qəbul edilib. Federal proqramlarda göstərilən tədbirlərin tətbiqinə eləcə də Respublika büdcəsi hesabına tətbiq ediləcəyi barədə əvvəlki illərdə qəbul edilmiş qərarlar nəzərə alınaraq 2015-ci ilə 1 milyard 464 milyon rubl istiqamətlənir. Burada Россия федерал мексиатли программы тәтбегіне 227 миллион, Жилиши федерал программына 282 миллионнан чоқ, Дербент шәһәренең 2000-лігінің байрам edilməsi çərçivəsində hazırlıq tədbirlərinin tətbiqine 140 миллиона яқын, федерал icbari tibbi sığortalama fondu subsidiyalarının təmini ilə perinatal mərkəzlərin inşası tədbirləri nəzərə alınmaqla səhiyyə sisteminin modernizasiyasına 537 milyon rubl vəsait nəzərdə tutulur. Parlamentçilər eləcə də Dağıstan Respublika Ərazi Tibbi Sığortalama Fondunun 2015-ci və planlı 2016-2017-ci illərə büdcəsi barədə qanunu son ikinci oxunuşda qəbul etmişlər. Beləliklə, 2015-ci ilə Ərazi İcbari Tibbi Sığortalama Fondunun gəlir həcmləri 22 milyard 628 milyon rubl nəzərdə tutulur. Kənd yerlərində və şəhər tipli qəsəbələrdə bəzi kateqoriya vətəndaşlara kommunal xidmət və mənzil haqqının ödənməsi üzrə sosial yardım barədə qanuna yer edilmiş dəyişikliyə əsasən, Dağıstan hökumətinin müəyyən etdiyi qaydalarda pedaqoji kadrlara onların ərizələrinə əsasən mənzil kirayəsi isitmə yaxud elektrik enerjisindən istifadə haqları üzrə 1000 rubl aylıq vəsait nəzərdə tutulur. Sesiya gedişində Dağıstan Respublikasında sosial xidməti təmin edənlərə münasibətdə sosial yardım siyahısının təsdiqlənməsi barədə, Dağıstan Respublikasında qələbə bayrağı surətinin istifadəsi barədə, inzibati pozuntular haqda Dağıstan Respublika məcəlləsi barədə qanun layihələri iki oxunuşda qəbul edilib. Dağıstan Respublikasının dövlət mükafatları haqda Dağıstan Respublika Xalq Yığıncağının yoxlama səlahiyyətləri barədə və bir sıra digər qanunlara Dağıstan Respublika Konstitusiyasının maddələrindən birinə dəyişiklik yer edilib. Parlamentçilər eləcə də deputat Fikrət Rəcəbovun təqdim etdiyi İctimai Ekoloji Nəzarət barədə qanun layihəsini qanunvericilik təşəbbüsü kimi nəzərdən keçirmişlər. İki günlük səfərlə Respublikamızda olmuş İnsan Haqları üzrə Moskva Bürosunun direktoru Aleksandr Brod özünün Dağıstanlı həmkarı Umupazil Omarova, Respublika Jurnalistlər İttifaqının sədri Əli Kamalı və hüquq mühafizə orqanlarının kütləvi məlumat vasitələrinin nümayəndələri ilə görüşüb. Moskvalı qonaq üçün Respublika ərazisində baş verməkdə olan dəyişikliklər, Respublika vətəndaşlarının hüquqlarının təmini çərçivəli məsələlər daha böyük maraq kəsb edirdi.
Республика üzrə 1000 MW xoz idarəsində ötən ilin iş fəaliyyətinə yekun vurulub. Cari il gedişində 3 obyektdə rekonstruksiya aparılıb, 3 obyekt üzrə layihə işləri başa çatdırılıb. 565 tam %22 milyon rubl məbləğində kapital qoyuluşu mənimsənib. 2015-ci ilə 1195 tam 16 milyon rubl məbləğində vəsaitin mənimsənməsi planlaşdırılır ki, burada 2014-2020-ci illərə Rusiyanın kənd təsərrüfatı əhəmiyyətli torpaqlarının meliorasiyasının inkişafı və 2012-2020-ci illərə su təsərrüfatı kompleksinin inkişafı federal məqsədli proqramların tətbiqi nəzərdə tutulur. Respublikanın Ali Təhsil Müəssisələri Rektorları Şurasının müşavirəsində Nazirlər Kabinetinin üzvləri də iştirak edib. Müşavirə Respublika Ali Təhsil Müəssisələri Rektorları Şurasının sədri Dağıstan Dövlət Texniki Universitetinin rektoru Tahir İsmayılovun sədrliyi altında keçib. Respublika üzrə terrorizmə qarşı durma mərkəzinin rəhbəri Əhməd Quliyev gənclər arasında ekstremizm və terrorizmin profilaktikası barədə məruzə ilə çıxış etdi. Qeyd olundu ki, bu əlaqəli fəaliyyət mütləq nizamlanmalıdır. Belə ki, Respublikada operativ vəziyyət gərgin olaraq qalır və yalnız müxtəlif mərhələli hakimiyyət orqanlarının, müxtəlif idarə və müəssisələrin ali və orta təhsil məktəblərinin birgə səyi sayəsində cəmiyyətdə ekstremizm və terror ideyalarının yayılmasına qarşı durmaq mümkündür. Bağçılıq Dağıstan iqtisadiyyatı üçün kənd təsərrüfatının ənənəvi və önəmli sahələrindən biridir. Dağıstanda ələlxüsus nisbətən az məsarif hesabına yüksək məhsuldarlıq əldə olunan cənub ərazidə bağçılığın inkişafına imkan verən əlverişli iqlim şəraiti mövcuddur. Bağçılıq dağlıq və dağətəyi ərazilərdə yaşayan əhalinin əsas gəlir mənbəyi kimi qalaraq onların həyat tərzini müəyyənləşdirir. Respublika Xalq Yığıncağı sədrinin müavini Sagid Əhməd Əhmədov və baş nazir müavini Şərif Şərifov rəhbərliyi altında Dağıstanda bağçılıq ilinin keçirilməsi üzrə təşkili komitənin müşavirəsi keçib. Tədbirdə qeyd olunub ki, əkin materiallarının istehsalı üçün tinqliklərin inkişafı üzrə tədbirlərin tətbiqi tələb olunur. Xatırladaq ki, hazırda respublikada yalnız 3 tinqlik təsərrüfatı fəaliyyət göstərir. Respublikanın Kənd Təsərrüfatı Nazirliyində Torpaq Münasibətləri və Bitkiçilik İdarəsinin rəhbəri Əhməd Rəsilov 2014-cü ildə səmərəli aqrosənaye kompleksi önəmli layihəsinin tətbiqi çərçivəsində 1200 hektardan çox ərazidə bağ salındığını, bunun 53 hektarının intensiv bağlar olduğunu qeyd edib. 2011-2016-cı illərə bağçılığın inkişafı üzrə təsdiqlənmiş proqrama əsasən 2015-ci ildə 1600 hektar sahədə ağac əkiləcəyi planlaşdırılır. Bağ salınarkən mədəni bitkilərin rayonlaşdırılmış növlərinə üstünlük veriləcək. Dağıstanda 30 bazar pərakəndə satışın təşkili üzrə plandan çıxarılacaq. Qalan 50 bazardan 34-ü qarışıq mallar, 12-si ixtisaslaşdırılmış, 3-ü isə kənd təsərrüfatı məhsullarının satışı üçün nəzərdə tutulur. Müvafiq məlumat hökumət sədrinin müavini Məhəmməd İsayevin rəhbərliyi altında keçmiş müşavirədə səslənib. Bir çox ticarət meydançalarının vəziyyəti tələbata uyğun deyil. Yol xəritəsinə əsasən bazarların əraziləri abadlaşdırılmalıdır. Soyuducu kameralar quraşdırılmalı, yağış suyu kanalizasiyaları çəkilməli, sanitar məişət əraziləri isti və soyuq su ilə təchiz edilməlidir. Hər bir satıcı isə vergi hesabatına qoyulmalıdır. Respublika bazarlarının tələb olunan normalara müvafiqliyinin yoxlanılması məqsədi ilə xüsusi iş qrupu yaradılmışdı. 50 bazardan yarısında gərəkli sənədlərin olmadığı aşkar edilib. Mahaçqalaya neft-qaz markalı avtobusların ilk partiyası daxil olub. 100 nəfər sərnişin üçün nəzərdə tutulan ictimai nəqliyyat qazla hərəkət edir və əlillər üçün panduslarla, məhdud imkanlı adamlar üçün xüsusi yerlərlə təchiz edilib. Ümumilikdə şəhərə Neftekamsk avtomobil zavodunun 60 avtobusu gətiriləcək. Avtobusların alınması və Mahaçqalaya gətirilməsi ilə bağlı məsələlər yol təsərrüfatı agentliyinə həvalə olunub. Əlillərin daşınması üçün nəzərdə tutulan daha 8 avtobus qarşıdan gələn istirahət günləri artıq Mahaçqalaya çatdırılacaq.
2015-ci ildən Rusiyada vahid dövlət imtihanı 2 baza və profilli səviyyələrə bölünəcək. Beləliklə, texniki ali təhsil müəssisələrinə daxil olmaq üçün abituriyent, profilli riyaziyyat və baza fənni olan rus dilindən imtihan verməli olacaq. Humanitar ali təhsil müəssisələrinə daxil olarkən isə profilli rus dili və baza səviyyəli riyaziyyatdan imtihan veriləcək. İki səviyyəli imtihanların yeridilməsi üzrə eksperimentə cari ildən başlanılıb. 2015-ci ildən isə daimi əsasda imtihanlar iki səviyyəli olacaq. Aydınlıq gətirmək üçün qeyd edək ki, hazırda vahid dövlət imtihanı tapşırıqları 3 blokdan ibarətdir. A blokunda testlər hazır cavab variantlarından ibarətdir. B blokunda bir yaxud bir neçə sözdən hərf yaxud rəqəmdən ibarət cavab tələb olunur. C blokunda şagird tapşırığı tam açıqlamalı və ətraflı cavab verməlidir. Mütəxəssislərin sözləri ilə baza variantına B blokunun tapşırıqları, profilli varianta isə A və C blokları daxil ediləcək. Mahaçqalada Marriott Logistika Mərkəzində dekabr ayının 25-dən 31-ədək yeni il bayramı çərçivəsində kənd təsərrüfatı yarmarkası təşkil edilir. Burada şəhər sakinlərinə aşağı qiymətə yüksək keyfiyyətli məhsullar təqdim olunur. Kənd Təsərrüfatı Nazirliyi marağı olan məhsul istehsalçılarını, eləcə də yeyinti və emal etmə sənaye müəssisələrini yarmarkada iştiraka dəvət edir. Siz son xəbərləri dinlədiniz.